Azərbaycanda həkim xəstələrdən analiz üçün pul tələb edib. Bu barədə video görüntü Oxuazın redaksiyasına daxil olub. Görüntülər Akademik Topçu Başov adına Elmi Cərrahiyyə Mərkəzində qeydə alınıb. Videoda Leyla Məmmədov adlı həkimin xəstədən analiz üçün 20 manat tələb etməsi əks olunub. Saytımızın əməkdaşı məsələ ilə bağlı Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinə sorğu göndərib. Təbibdən bildirilib ki, video ilə bağlı Akademik Topçu Başov adına Elmi Cərrahiyyə Mərkəzində araşdırma aparılıb. Mərkəzin direktoru Rauf Ağayevin imzaladığı əmrlə Məmmədova Leyla Cabirqızı vəzifəsindən azad edilib.